Bilirsiniz, acınacaqlı olmasaydı, deyərdim ki, gülüncdü, amma acınacaqlıdır. Və təkcə mənə haqsızlığa görə acınacaqlı deyil. Ölkənin prokurorluğunun bir institut olaraq məhv olmasına görə acınacaqlıdır. Bütün Azərbaycan xalqının və dünyanın da əhəmiyyətli bir hissəsinin xəbəri var artıq mən necə həbs olunmuşam. Təkcə elə mənim artıq hansı formada həbs olunmağım tam təəssürat yaradır ki, əgər cəmaatın gözünün qabağında mənlə belə rəftar olunursa, xalqdan kənar, heç kim görməyəndə necə rəftar oluna bilər, bunun görüntüsü olsun. İkincisi, orada mən sonra gəldim şəkillərdən saydım, hətta 7 nəfərdən də artıq imiş mənə aparan adamlar. Orada mənim heç tərpənməyə halım yox idi, tərpənməyə. Eləcə də avtobusda da məni dərhal yerə yıxıb, qandallayıb və sonra bütün proses mən yerdə olan şəraitdə aparılıb. Orada mənim hansı müqavimət imkanım vardı. Yəni, ciddiyə alıb açığım, bunu bir əks argument gətirməyi də özümə yaraşdırmıram. Bunu sadəcə olaraq ciddiyə almağı belə özümə yaraşdırmıram. Mən dünənki günü müayinələrə həsr elədim, açığım. Bugün səhərdən hüquqşünas dostlarla, vəkillərimlə danışdım. Artıq gün ərzində mənim şikayətim prokurorluğa daxil olacaq. Və o cümlədən həmin şikayətimə mən bədəndəki xəsarətləri əks elətdirən artıqsa 20-yə qədər foto əlavə eləmişəm. Demək istəyirəm ki, bu bütün ölçülərin aşılmağı deməkdir, prokurorluğun aşınması deməkdir və artıq buradan gərək biz heç niyə təəccüblənməyək. Necə ki, Daxil İşlər Nazirliyinin o çevik polis alayı, hər halda paltarlarında elə idi açılı. İndi avtobusda özləri dedilər ki, biz başqa qrupuq, amma paltarlarında çevik polis alayı yazılmışdı. Kim idisə, o qrup və bütün işlə Daxil İşlər Nazirinin rəhbəri bu şəkildə müxalifət lideri ilə davrana bildisə, baş prokurorluq bu cür absurd və qeyri-adekvat, gülünc bir açıqlama ilə çıxış etdisə, deməli, bizim bu ölkədə ümumiyyətlə hamımız, necə deyərlər, o el arasında deyildiyi kimi Allahın hesabına yalnız yaşayırıq. Bu ölkədən hər şey təəccüblü deyil artıq, heç nə təəccüblü deyil artıq. Əvvəla Gültəkin xanım öz işini görüb. Milli Şura Koordinasiya Mərkəzinin üzvü və Beynəlxalq Münasibətlər Komissiyasının sədridir. Onun birbaşa vəzifəsi diplomatlarla əlaqədə olub, ölkədə baş verənlərlə bağlı Milli Şuranın mövqeyini çatdırmaqdan ibarətdir. Bu məsələnin bir tərəfi. O bir tərəfi isə Azərbaycan dövləti adına nümayiş olundu ki, təkcə ölkə vətəndaşlarına münasibətdə yox, beynəlxalq aləmə münasibətdə də hüquq tanımırlar. Deməli, sonradan eşitdim ki, silməyə məcbur olublar həmin yazını. Bu birbaşa beynəlxalq hüququn pozulması idi ki, ölkədəki iki ən mühüm diplomatik missiyanın təmsilçiləri dinlənilib. Avropa Birliyi və ABŞ Azərbaycanda mövcud olan ən nüfuzlu, ən vacib diplomatik heyəti təmsil edir. Azərbaycan üçün də bu qədər önəmli. Deməli, bunları dinləyiblər və bundan utanmayıblar, bunun qanun pozuntusu olduğunu anlamayıblar. İctimaiyyətə təqdim ediblər və sonra da məcbur olub həmin materialları silməli olublar. Dənizdə keçmiş zamanların gəmilərində həmişə əlavə yük olurdu ki, təhlükə yarananda gəminin batmasına onlardan xilas olsunlar. O kapitanın da bir ardıcıllığı olurdu ki, əvvəl hansı yüklər atacaq vaciblik dərəcəsinə görə, sonra gəmiyə təhlükə yarandıqca hansı yükləri atacaq. İndi hökumətin tərkibində çoxdandan işdən çıxarılma vaxtı keçmiş xeyli məmurlar vardı. Əslində, Əli Həsənovun işdən çıxarılması ilə bağlı Azərbaycan ictimai fikrinin tələbi neçə müddətdir ortadadır. Təkcə onun nəvəsinin elədikləri ilə bağlı, onun o qaçqınlarla bağlı məlum açıqlaması var, deyə 30-180 manat çox böyük qiymətdir, yadınızda var. Nəvəsi milyonluq avtoparkının sahibidir. Bir neçə yüz minlik maşınla gedib iki nəfər vurub öldürür, ikisini də yaralayır, xəsarət yetirir ona. Amma bu çıxıb qaçqınlara deyir ki, 36 manat sizə aylıq pul veriləcək. 5 nəfərlik ailədə bu 180 manat eləyir, onu birdən xərcləməyin, bu çox böyük puldur. Onu dediyi gün o adam oradan uzaqlaşdırılmalı idi. O nəvəsinin həmin o azğınlığı, harınlığı ortalığa çıxan günü o adam onun məsuliyyətini daşımalı idi. Çoxdandan cəmiyyət bunu gözləyirdi, amma İlham Əliyev nə edir? Cəmiyyətə mesaj verdi ki, mən sizi saymıram. Yaxşı eləyib, onun nəvəsi belə azğın həyat tərzi sürüb. Bu onun üzərinə toz qondurmur.
Mənə nə vaxt lazım olsa onu da çıxardaram. Cəmiyyətə bax verilən mesaj bu idi. Hə, bəs niyə eyni şeyi Hacıbala Abutalıbov haqqında da demək olar da? İndi Azərbaycan cəmiyyətində Hacıbala Abutalıbova münasibəti mənim yəqin xırdalamağa ehtiyacım yoxdur da, heç tamaşaçıların da yoxdur. Hamı bilir ki, bu adam yumşaq desək ciddi qəbul olunmuyor. Amma belə bir adam uzun müddətdir baş nazirin müavini, ondan əvvəl uzun müddət Bakı şəhər meri. Yenə də İlham Əliyevin cəmiyyətə mesajı idi. Sizi saymıram. Siz ələ salın. Siz saymayın, siz ciddi almayın. Amma mən onu sizin başınızda rəhbər vəzifədə əyləşdirəcəm. Bu uzun müddət bu mesaj verildi. Hə, deməli indi İlham Əliyev özünə lazım olub onları çıxarmaq. Yəni bu cəmiyyətin artıq tələbi deyil. İlham Əliyevin özünə lazım olub. Hə, niyə lazım olub? Çünki İlham Əliyev başa düşür ki, cəmiyyətdə böyük gərginlik var və o artır. Onu artıq başa düşüb. Deməli yazıb, danışıb cəmaata nə deyirik? Hüquqsuzluqla barışma. Hamınız deyirsiniz mi bunu yazılarında? Biz siyasətçilər, hüquqsuzluqla barışma. Konstitusiya bu hüququ sənə verib, onu al. Barışma vəziyyətlə, zorla əlindən alırlar. İndi biz özümüz barışaq, konstitusiya bizə bu hüququ verir, verir. Azərbaycanın üzərinə götürdüyü beynəlxalq öhdəliklər bu hüququ bizə verir, verir. Biz bunu səbirlə, təmkinlə, kompromislə tələb eləyirik. 19 yanvardan 9 aydır düz. Yer gəlmişəm, maraqlı bir demək məqam oldu. 19 yanvarla 19 oktyabrın arasında düz 9 ay vaxt keçdi. Və bu 9 ayda bizim 8 miting müraciətimiz olmuşdu. 8 miting müraciətinə yox deyiblər. 9 ay vaxt keçib, bu ölkədə heç yerdə toplaşmağa qoymurlar. Bəs nə vaxta qədər biz vəziyyətlə barışaq? O biri tərəfdən də xalqın haqlı olaraq tələbləri var. İctimai baskı da var üzərimizdə. Sosial sifariş var ki, biz konstitusiyaya istinad edək. Ona görə də hesab edirəm ki, qərarımız düzgün idi. Və reaksiyalar da göstərdi ki, qərarımız düzgündür. Nəyi nəzərdə tuturam mən reaksiyalar deyəndə? Birincisi, açığı, ilk günlər əlbəttə başım qarışıq idi, tanış deyildim ictimai reaksiyalarla, amma dünən bugün xeyli materiallarla tanış oldum və gördüm ki, bir çoxlarının bəzi adamların, maraqlı adamların hökumətə müəyyən mənada rəsmən olmasa da, amma daxildən rəğbəti olan, bəlkə də ondan dolanan deyək də, rəğbət sözü çətindir, asıllığı olan, ona yarınmaq istəyən adamlar argument kimi bizə istifadə edirlər ki, qorxu yaranır cəmiyyətdə güya belə aksiyalardan. Mənim müşahidələrim göstərdi ki, qorxu yaratmayıb. Bu ilin iyun ayının 4-də Ali Məhkəmə qərar çıxardıb. Qarabağ komitəsinə mitingə razılıq verilməməsi ilə bağlı. Axı onlara da tövsiyə ediblər ki, keçirməyin. Tövsiyə ediblər. Veriblər məhkəməyə, oradan apellyasiya məhkəməsinə və çıxıb məsələn Ali Məhkəməyə. Ali Məhkəmə qərarında göstərir ki, Bakı şəhər icra hakimiyyətinin sizə mitingi keçirmək, keçirməmək tövsiyəsi ya da başqa yerdə keçirmək tövsiyəsi mitingi qadağan eləmir. Ali Məhkəmədən üstün məhkəmə instansiyamız yoxdur bizim. Deməli, konstitusiya deyir qanunidir, beynəlxalq öhdəliklər deyir qanunidir, Ali Məhkəmə deyir qanunidir, Bakı şəhər icra hakimiyyətində bir şöbə müdürü dirənib ki, qanunsuzdur. Azərbaycan cəmiyyəti üçün bugün hal-hazırda Tofiq bəyin taleyi bir nömrəli məsələ olmalıdır. Mən məlumatı aldım Tofiq bəyin qızından, evi ilə danışıb. Tofiq bəy eynən mənim məruz qaldığım kimi işgəncələrə məruz qalıb. Yeri gəlmişəm, burada çox ciddi bir mətləb gizlənir. Təsadüf təkrarlanmır. Tofiq bəy Nəsimi polisində, mən isə o səyyar həbsxanada işgəncə kamerası, mən ona səyyar işgəncə kamerası deyirəm, o xüsus avtobuslar orada. Deməli, işgəncəyə məruz qalmışam. Yeri gəlmişəm, bəziləri ya mən düzgün ifadə eləməmişəm, ya bəziləri qəssən bunu çaşdırırlar. Mən Xətai polis idarəsində də işgəncəyə məruz qalmışam. Amma onu da həmin o məni tutan adamlar eləyib o işgəncəndə. Onlar orada da üçüncü hissə işgəncə tətbiq eləyib çəkib, sonra mən təhvil veriblər Xətai polisinə. Demək istəyirəm, məkan fərqli, adamlar fərqli. Amma Tofiq bəyin təqribən şikayətlərini dinləsəz, hamısı mənə olan işgəncələrin eynisidir. Qollarını bağlayıb yıxıblar yerə, bütün deməli daxili orqanlarını təpikləyiblər, sağ qolunu qaldıra bilmir, mən 2-3 gün qaldıra bilmədim. Sol qabırğasından, deməli, sınmağından ehtiyatlanır. Mənim birinci işim onu müayinə elətdirmək oldu. Mənə də elə gəlirdi sınıb. Şükürlər olsun, sınmayıb. Dalağın partlamağından qorxurdum. Partlamayıb.
Amma Tofiq bəyin bu imkanı yoxdur. Tofiq bəy içəridədir. Onun bəlkə də daxilə qan sızması var. Daxili orqanlarına. Tofiq bəyi oradan çıxarmaq lazımdır. Bu Azərbaycan cəmiyyəti bundan hərə bir dənə status yazır. Vəssalam, Tofiq bəy ilə bağlı məsələ qapandı. Elə deyil. Tofiq bəyin həyatına görə mən narahatam. Çünki burada barədə də danışım bir neçə kəlmə. İşgəncə elə məsələdir ki, orada zərgər dəqiqliyi imkanı yoxdur. Vurur adamı, nə ilə vurur? Daha çox təpiklə. İndi bizim halda nümunədə təpiklə daha çox istifadə edirlər. Bəlkə də biz yerdə olduğumuza görə. Orada indi yumruqla işləmək çətindir. Ona görə bizi təpiklə daha çox döyüblər. Və təpik idmançı gənclərdir. Vurur təpiyi, yerdəki adamın orqanizminin gücünə, müqavimət imkanına bağlıdır ki, eyni təpik bir adamın qabırğasını sındırar, o birisini sındırmaz. Eyni zərbə bir adamın daxilində daxili qan axmaya səbəb ola bilər, başqasında olmaz. Götürüb adamın başını çırpır harasa, pola çırpır, avtobusun harasına çırpır, tutaq ki, bir adam üçün bu kiçik miqdarlı, kiçik həcimli beyin silkələnməsinə gətirib çıxarda bilər, başqasının başı çapıla bilər, o birisinin beyninə qan sıza bilər. Və niyə görə Tofiq Yaqublu və Əlkərimli haqqında bu işgəncə verilir, göstərişi verilib İlham Əliyev tərəfindən, ona hələ də kiminsə cavabı yoxdursa, bizim əvvəlki çıxışlarımıza baxsınlar, orada tapacaqlar ki, niyə görə məhz bu adamlara xüsusi qəddarlıqla işgəncə verilməsi ilə bağlı göstəriş olub. Əminəm ki, əvvəlcədən olub bu göstəriş və ən yüksək səviyyədə olub bu göstəriş, çünki belə tanınmış adamlara işgəncəni hansısa orta ranglı, hətta yüksək vəzifəli məmur verə bilməz. Çünki ölkə üçün problem yaradır. Hesab eləyək, fərz eləyək ki, hansısa polis vəzifə səlahiyyətlərini aşıb, hansısa polkovnik, hətta hansısa bir general. Mənim işgəncəyə məruz qalmağımla bağlı öz başına göstəriş verib. İndi İlham Əliyev alır hesabatları. Avropa Birliyi, ABŞ, Avropa Şurası, Avropa Şurası İnsan Haqları Komissarı, Avropa Parlamenti, Human Rights Watch, Bloomberg, Reuters, Independent. Heç vaxt olmayıb belə bir baskı. O məmuru cəzalandırmaz. O məmuru cəzalandırıb onların hamısının qabağında bəraət almaz. Mənim xəbərim yox idi. Mən xəbər tutan kimi, hətta Daxili İşlər Naziri isə Daxili İşlər Nazirini. Nə də ölkədə nazir tapılmır, general tapılmır. Cəzalandırar, üzərindən atar. Amma yox, odur. Çünki 2005-ci ildə də, açığım, 2005-ci ildə də buna bənzər, daha doğrusu kütləvi işgəncə hal olub meydanda 26 noyabrda. O zaman ABŞ Dövlət Departamentinin hesabatında 1000 nəfərə qədər nümayişçinin ağır xəsarətə məruz qalması var idi və ondan sonra İlham Əliyev çıxdı, millətin qabağında elan elədi ki, məndən tələb eləyirdilər ki, həmin polis zorakılığını etmiş polislərə qarşı tədbir görüm, amma mən dedim ki, mən nə qədər ölkənin başçısıyam, mən həmin polislərə qarşı onların məsuliyyətə cəlb olunmasına imkan verməyəcək. İndi də mənlə də bağlı, Tofiq Yaqublu ilə bağlı, ölümlə nəticələnən Gəncə işində, Tərtər işində, Mehman Qələndərovla bağlı məsələlərdə bütün bu işgəncələr ki, ölümə gətirib çıxardır və mən biraz əvvəl izah elədim, o orqanizmin fərdi xüsusiyyətindən asılıdır. Kim oradan salamat çıxar, kim oradan ölüb çıxar, ölüb çıxmaz daha doğrusu, ölüb qalar. Bu orqanizmdən asılıdır, vuran adamından da asılıdır biraz. İcraçıdan da asıldı əlbəttə ki. Amma demək istəyirəm ki, bütün bu işgəncə aparatına yaşıl ışığı şəxsən İlham Əliyev özü yandırıb. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.